Artıq sosial şəbəkələrdə, mətbuatda yanvar ayından etibarən bütün kommunal xərclərin artacağı bildirilir. Bununla bağlı kanal 12 olaraq şəhər sakinlərinin bu məsələyə münasibətini öyrənməyə çalışdıq. Pensiyanı artırmır, ancaq hələ qaldırır. Bu qaldırı-qaldırı hara gedib çıxacaq? Hə, maaşlar qaldırmır da. Prezident ağıllı adam deyil. Qoy o belə pensiyacılara kömək eləsin. Az qalsınlar, ev kirası. Maaşlar da qalsın, o yaxşı olar. Mən pensiyonlar adamım. 54 il həkim işləmişəm. İndi Allahım 260 manat pensiyalım. Görürəm ki, azdır. Biraz da az qalsa... Yanvarın birindən artma. Mən narazı deyiləm. Dövlətimizin büdcəsində pul gedir. Onda da bizim maaşları artsın, yaxşı olar. Pensiyoner adamıq. Qoy bizə pensiya da artsın da. Rast qaz artırır. Rast pensiya artırmır, qoy qaz da artırmasın. Artıranda qoy pensiya da artırsın ki, biz ödənə bilək. Çox pisdir. Mən sizə bir kəlmə söz deyim. O qədər Azərbaycan pul, neft gəlirliyi gəlir. Oradan, buradan. O, ümumiyyətlə, o kasıbların prəmi damarlarını kəsir də. Sözün açığı da yaxşıdır. Mən istəyirəm ki, vallah billah, Allah haqqı. Mən istəyirəm ki, nə qədər pulum olur, olsun. İstəyirəm ki, mən bilirəm də, donujdaysa da, kim ehtiyacı var, həmiş olaraq kömək eləmək eləyirəm də. Bunda işdir. Ancaq 10 köpək, onlarca 10 köpək bir şeydir. 5 köpək, 10 köpək. Bu yaxınlarda 10 köpək sigareti qalxdı. Əyb yoxdur. 10 köpək. Hər bir paska sigareti 10 köpək qalxıb. Belə şey olar. Çox pis. Ona görə ki, bizdə millət onsuz da dolana bilmir, deyişir, üstəlik tənə bir üçün bir qiymətlər də qaldırır su. Da bu hara gedəcək? Bu hara gedir, çıxır, mən başa gəlmirəm. Heç cürə mən anlaya bilmirəm ki, bu millətin nətər deyir, gələcəyini düşünən adam yoxdur. Hara gedir, bunu hara qaldırırsınız, nə qədər qaldırmışsınız? Pensiya qalxmamış, qiymətləri qaldırır. Bu hara sığır, hara gedir, necə gedir? Cavanlar bizim gənclərimiz, gələcəyimiz hara gedir? Hə? Hara? Mən nə biləm, valla, nə deyir? Yaxşı qarşılamıram. Yaxşı fikirdə deyirəm. Qaldırmaq tezdir. Əmək haqqına uyğun deyilir. O, bazar zəmbirliyinə uyğun deyilir. Onsa bir yandan da benzin qiyməti qalxdı. Yanacağın qiyməti qalxmaq hər şeyin qalxması deməkdir. Ərzaq qalxdı. Yəqin ki, hər şeyin qiyməti qalxacaq. Üstəlik də kommunal. O münasibət pis. O hakimiyyəti devirmək lazımdır. Milləti canına qovuşub, milləti soyurdu. Bizə nə edir ki o? Münasibətin çox pis. Niyə? Aparıq, maaşlarımız az. Ancaq vəbşə ödəmir. Ödəmir maaşlarla bərabər olmur. Çünki mən ki, razı deyiləm oyna. Mən işləmirəm, pensiya alıram. Ona görə də pisdir. Ki, siz kim deyir ki, yaxşıdır münasibəti? Heç kimin. Bizdə qızıl mədəni var, netimiz var, qazımız var, dənizimiz var, balığımız var. Niyə qalxmalıdır? Mürfət o nazir deyir ki, 7 ildir tərpətmirik. 7 ildir biz qaldırmırıq. 15 il nazir olar, 20 il nazir olar ki, qalar böyle. Bəs sizi niyə tərpətmirlər? Niyə tərpətmirlər? Ona görə ki, siz xalqa xidmət etmişsiniz. Başarı xalqa xidmət edin. Pensiyonlar bu saatdə yaxşı yaşamır. Pensiyoner adamam, mən kommunal xarcının qalxmağını, mən aldığım müəllim işləmişəm 41 il, 150 manat alır. Mən onun kommunal xarcını da verirəm, indi artanda necə verəcəm, necə dolanacaq? Çox narazıyam, çox. Görəsən, cəmaatdan xəbərləri var bunların ki, alınan pensiya yaşayış tərzini ödəmir. Həftələrlə quru çörəyim pulun düzəldib çörəyi almağa bacarmayan adamlar var. Belə vəziyyətdə indi artmalıdır. 41 il müəllim işləmişəm, 150 manat alıram. Mən 150 manatdan yemək yeyim, kommunal xarcı verirəm. Verirəm də. Qıta-qıta dolanıram. Bu nə dolanmaqdır?
Hansı cəmiyyətdə belə var? Heç yerdə. Heç uzağa getmə. Almaniyada gözümün qabağında mənim orada uşaqlarım yaşayır. Gözümün qabağında adi fəhlə 850 avro pensiya alır. Hələ onun illərə bir dəfə gedir sanatoriya dincəlməyə. Niyə? Pensiyası yaxşıdır. Amma mən heç buradan bura gəzməyə, gəlməyə iqtisadım çatmır. Ona görə ki, bəli, çox yaxşı. Avropa Şurası da, ATƏT Minsk qrupu da prezidenti tanımadı. Bu xalq yatdı. Əgər bir ay bunlar dinmədi, İlhamı təbrik eləmədi. Birdən-birə gəlir, gözlədi, bu xalq qalxmadı, onlara deyirlər, bu xalqa belə də yaxşıdır. İndi gəlin baxaq, bu ünlədim nə qədər pul artırıb? 10 manat, 15 manat, 10% deyir da. 10% artırıbsa, mən 165 manat alırlamsa, aldım 175 manat. 175 manatla bir ailəni dolandırmaq olarmı? 2 nəfərdən ibarət olan ailə. Dolana bilərmi? Yox. Buna necə baxaq? Onda bəs, yaxşı, gəl baxaq. Rövnət deyir ki, bu gələk neçə vaxtı qalxmır. Rövnətin elə 6 dənə maşın dalıcan gedir. Onun benzini, onun aldığı maaş, ona bəs eləyəzmi? O pulu hardan alır? Hə, bax bu da. Yəni, imkan kasıbın evi yıxılır. Zərbə kasıba dəyir, dövlətlərə də o nəyin ki qiymət qalxmağı? Bu qiymət qalxmağı dövləti təsir eləmir, çünki onun pulu həmişə maşında var. Şofralı onun bazarcığı. Qutaranda deyir ki, qutardı. Bir paçı qatır o da, mən bazarda arvat harasa gedəcək, laparıqma xeydlərini də pulum verirlər. Başqa nə deyim?